Xəyalə xanım, axşamınız xeyir. Axşamınız xeyir. Salamlayıram Günay xanım sizi. Təşəkkür edirik. Buyurun, eşidək sizi. Mənim sözüm Könül xanımadır. Bəli, alo. Buyurun, bəli. Mənim sözüm Könül xanımadır. Könül xanım, bəli. Siz birinci günü gələndə dediniz ki, Mahir bəyi gördünüz, dediniz ki, mən ondan 24 ildir görmədiyim atalıq hissini elə hiss elədim. Amma sonra soyuqluq göstərdi. Nədənsə bilmirəm. Gözəlim, qulaq as. Mənə qulaq as bir dəqiqə. Sonra gəldi, ondan sonra Yadigar bəy çıxdı efirə. Ondan dediniz ki, yəni mənim buna daha da çox istəyim oldu. Bəli, bəli. Qızım, sən nə bilirdin ki, mən səni qəbul eləyəcəydim, eləməyəcəydim? Xanım, mən sizə hörmət edirəm. Siz orada məndən elə bir rəftar etdiniz ki, yəni orada efir arxasında demişsiniz ki, mən qoymaram heç vaxt. Mən sizdən heç bir şey istəmirəm. Mən sadəcə atamı görmək istəyirəm, tanımaq istəyirəm. Əgər odursa... Mən yenə də dedim, siz bilmirdiniz ki, mən sizi qəbul eləyəcəydim, eləməyəcəydim. Amma indi mən bu sözün uzanmağını istəmirəm. Mən artıq dərəcədə xahiş eləyirəm. Mənim həyat yoldaşımın, nəinki həyat yoldaşımın, mənim adımı efirdə adlandırmasınlar. Bu söz bağlansın. Uzanmağını istəmirəm. Mən Mahirin adından imtina eləyirəm. Səndən də bütün vaxşı bu sözlərdən ev... DNT çıxsa da imtina olunur. Əgər, bilirsiniz necədir? DNT testində mənim atam çıxsa siz məndən imtina edə bilməzsiniz. Mənim haqqım çatır. Mən onun qanındanamsa, mən onun qanındanamsa haqqım çatır. Mənim, tələb edəcəm. Sənin kimi, mənim sənin kimi iki qızım, bir oğlum var. Niyə görə? Əgər o mənim atamdırsa, niyə görə o iki bacıma, qardaşıma sevgi verir, mənə əsgiyir? Niyə? Qızım, qulaq at mənə. Sən yürüdün Yadigar bəyin üstünə. Kim qəbul eləyəsən ondan sonra? Et, mən o atanı atan çıxsa belə qəbul etmənəm. Çünki o Mahir bəy qorxaqdır. Ən azından Yadigar bəy bura çıxdı. Ay qızım, qızım olmasını qəbul edərəm. Sən mən qorxaq atanı qəbul etmirəm. Ama tələb edəcəm. Sən dünən çıxmısan efirə. Mahir səndən ötürü ailəsini uşağını dağıdacaq. Başa düşmədim. Ailəsini uşağını dağıtmaq istəmirəm xanım. Sadəcə, mən ondan heç bir şey istəmirəm, ailəsini də dağıtmasın. Bir-bir danışaq, bir-bir danışaq. Sən onun yoldaşısan, mən onun qanından olanam. Sənin də olsun, heç bir haqqın yoxdur, mənim var. Artıq dərəcədə sizdən xahiş edirəm. Xanım, çox özür istəyirəm, Xayra xanım, əziz bacı. Buyurun, buyurun. Çox özür istəyirəm. Siz xahişlə insan arxivini silə bilməzsiniz. Bu, Mahirin bir arxividir. Mahir dedi ki, mən Ruhiyyə xanımla ər-arvad münasibətində olmuşam. Bu xanım onun hamiləliyini görür. Oğlum, yedək mənəllim, efirdə deyiləsi sözlər çox deyil, deyə bilmirik. Sadəcə, mənim yoldaşım imtina eləyir könüldən. Çıxsa da, çıxmasa da. Bilirsiniz, bir dəqiqə üzr istəyirəm, bir dəqiqə, bir dəqiqə, verəcəm, bir dəqiqə. Xahiş edirəm. Söhbət, mən üzr istəyirəm. Söhbət o zaman bağlanacaq ki, əziz Xəyalə xanım. O, Ruhiyyə xanım ortaya çıxacaq. Biz əvvəl axtarış eləyirik. Mən sadəcə üzün görmək istəyirəm ki, əmin olun ki, bu insan mənim atamdır. Biz axtarışımız var, könül. Bilirəm, mən sadəcə bilirəm, zar mənim. Sözümü çatdırmaq. İkinci. Sözümü İkinci, birinci Ruhiyyəni axtarırıq. İkinci könülün atasının kim olduğu ortaya dəqiq çıxmalıdır. Bu dəqiq ortaya çıxandan sonra sizin ərinizlə bağlı məsələ ya qapana bilər, ya da açıq qala bilər, o da könülə görür. Zahir müəllim, mən o atadan heç bir şey istəyirəm, sadə tanımaq istəyirəm. Mən əmin olum ki, bu insan mənim atamdır. Sürdə mən ona heç bir şey istəyirəm. Xanım, mən bir də təkrar edirəm. Xanım, Xəyalə xanım, üzr istəyirəm. Xəyalə xanım, bir də qal. Əgər DNT avazindən... İmkan verir, biz də danışaq, ay Xəyalə xanım. Əgər DNT testindən könül o Mahirin qızı çıxsa, siz nə qədər imtina eləsəniz, həqiqət, haqq və ədalət özünü tapacaq. Əsbər müəllim, çox sağ olun. Sözünüzə görə çox sağ olun. Yəni, bizim də azdan çoxdan hər şeydən, yəni hüququmuzu bilən, yəni haqqımızı bilən, hər şeyimizi bilənik. Çox sağ olun, təşəkkür edirəm. Mən demək istəyirəm ki, indidən belə reaksiya verməyin, özünüzdən çıxmayın. Əkbər bəy, Əkbər bəy, biz burada bir... Sözünüzü anır, sözünüzü anır,
Bu sosyal bir layihədir. Xəyala xanım, çox üzr istəyirəm. Xəyala xanım, məni dinləyin. Əvvəla mən bildiyim qədərinə siz orada hüquq müdafiəçisisiniz, Əkbər bəy. Biz də yaxşı bilirik ki, bu hadisənin üstündən 18 il keçdiyinə görə könülün bu saat hər hansı bir iddia ilə müraciət eləməyin əsassızdır. Bunu siz də yaxşı bilirsiniz. Heç bir hüququ yoxdur. Heç bir hüququ mən yoxdur. Mən əsəblə deyə bilərəm. Əsəblə deyə bilərəm. Mahindən və ya yadigardan maddi heç nə tələb eləyə bilməz. Biz sosial layihəyik. Bura ciddi layihədir. Bəli, 18 yaşı bitir. Burada hüquqları və qanunları söyləmək lazımdır ki, 30 ildən sonra kimsə ayılıb durub gəlib deməsin ki, mən nəsə istəyirəm. Zahar bu məllim. Mümkün deyil qanunda. Mən bilirəm, yalnız və yalnız Zahar bəy, bunun doğum haqqında şəhadətnaməsində DNT analizi elan olunana sonra burada könülün ata qrafəsi ya yadigar ya Mahir bəyin soyadı, ata adı, ata baba qrafəsi yazılacaq, qeyd olunacaq və olacaq bunun qanunuza vərəsəsi. Zahar müəllim, Xəyala xanım, sizə bir söz demək istəyirəm. Mən əsəbdən deyə bilərəm, mən ortadan nəsə tələb edəcəm. Mən heç bir şey ehtiyacım yox, sadəcə ürəyim yanır ki, mən tanımaq istəyirəm, bilmək istəyirəm ki, bu insan mənim atamdır da, mən əmin olum. Bunun haqqı və hüququdur, onu bilməlidir. Mənim Xəyala xanıma bir sualım var. Mən demirəm, könülün haqqı var. Xəyala xanım, mənim sizə bir sualım var. Axtarır, olmalıdır. Xəyala xanım, mənim sizə bir sualım var. Zar müəllim. Xəyala xanım, mənim sizə bir sualım var. Mahir bəyə, əgər maraqlı deyilsə ki, könül onun qızıdır. Və sizin ailənizə ümumiyyətlə maraqlı deyilsə, onun yadigarın boğazına qucaqlanması sizi niyə bu qədər narahat eləyibdi, Mahiri? Niyə pisinə gəlib? Niyə pisinə gəlib də? Əgər onun qızı deyilsə, istəmirsə, imtina edilsə, heç vaxt onun üzünü görməyibsə, onun niyə narahat eləməlidir ki, buna baxın, atanın xətrinə dəyilir, getdin yadigarın çatına. Niyə yadigar bəyi tutdu könül, dedi ki, Mahirin istiliyi gəlmədi mənə. Axı o nə bilirdi ki, Mahirin ona istiliyi gələcək, gəlməyəcək. Axı əgər Mahirə maraqlı deyilsə könül və sizə maraqlı deyilsə, o zaman niyə könülün bu hərəkəti sizi qıcıqlandırır? Yəni bu əminlik hardadır, əminlik olmalı ortada. Mən sadəcə sözümü demək istəyirəm ki, yəni bu DNT-də könül Mahirin qızı çıxsa da, bəlkə də qəbul eləyərdim. Könül Mahirin qızı çıxsa da, Xəyala xanım, şükür, eşidirsiniz Xəyala xanım. Əsas məqsədi bu fikri çatdırmaq imiş, mən belə başa düşdüm. Xəyala xanım yalnız bu fikri çatdırmaq istəyirdi və bayaqdan dedikləri, bütün fikirlər yalnız bu fikri çatdırmaqdan ötürüydü. Xəyala xanım sadəcə qorxdu ki, Könül xanım Mahir bəyin həqiqi qızı çıxa bilər. Və daha sonra müəyyən, bilmirəm, nə tələblər sürə bilər, bunu artıq qanun müəyyənləşdirəcək. Onlar tələb yoxdur, sadəcə ora qanunu vərəsəsinə çevriləcəkdir. Xüsusi bir bağ yarana bilər aralarında, ata qız kimi. Məncə bundan qorxulmalı. Qeyri-rəsmi münasibətdən dünyaya gəlmiş uşaq kimi, əgər onun qızı çıxsa, Xəyala xanım, çox narahat olmayın, bu qədər də belə deyək də, ailənizə problem yaratmayın özünüzə. Hələ genetik... Yox, Əkbər bəy, mən belə başa düşdüm ki, Xəyala xanımla Mahir bəy yavaş-yavaş özlərini hazırlayırmışlar ki, bu evə növbəti bir qız gələcək, onlar ondan ünsiyyət saxlayacaqlar, bir mehriban münasibət olacaqdır. Mən belə düşünmürəm, Zaur, mən belə düşünmürəm. Mən belə düşünürəm. Mən belə düşünürəm. O yadigara belə getdiyinə görə onlar bir şey qəbul eləməz. Xəyala xanım, Mahir bəy, üzr istəyirəm, Mahir bəy bu qızın atası çıxsa da, Xəyala xanımın bununla bağlı heç bir hüququ yoxdur. Zahar müəllim. Yalnız Mahirlə bağlı hüququ var, atalıq hüququ. O mənim atam... Bu da onun olacaq qanunun vərəsəsi. Mahirin hər hansı bir əşyası olarsa, ev olarsa, vəfatından sonra buna qala bilər. Və yaxud bunun əmlakı varsa, ona qala bilər. Əsas məsələ nədir? Yadigar bəyin Zahar bayaq çox gözəl qeyd elədi ki, əgər sizə toxunmursa, niyə Yadigar bəy ilə Könül xanımın qucaqlaşmağı sizə bu cür təsir edir? Burada qısqanclıq filan yoxdur. Zahar müəllim, sizə bir söz demək qısqanclıq yox, Günay. Sadəcə bir mane tapmaq ki, Mahir bəydən uzaqlaşmaq. Yox, yox, Günay, bir məqamda ola bilər. Bir məqamda ola bilər. Bir məqam odur ki, onlar bəhanə axtarırlar ki, tamam uzaqlaşsınlar. Növbəti məqam odur ki, onlar könülə yavaş-yavaş isnişmək istəyirdilər. Başa düşürsən və sonradan bu məsələ ortaya çıxandan sonra onlara qıcıq verdi. Zahar müəllim, məncə heç bir xanım qəbul eləməz. Mən onun qızı çıxsaydım, mən gedib onların qalası deyildim. Mənim öz şəraitim, öz işim, öz qaldığım yer var. Mən gedib onlara güc olmaq istəyirəm. Sadəcə mən atamı görmək istəyirəm. Bu insan mənim atamdır. Heç olmasa arada bir dəfə zəng vururam, deyim ki, ata necəsən?
Neyinirsən? O da mən sizi yaxşıyam kızım, çok sağ ol. Mən ondan başka bir şey istemirəm. Heç bir şey istemirəm, bakın mən ondan. Könül, ama 2 gün bundan qabaq belə demirdin. Sən orada eləşmişdin. Əsəbləşirəm, yüreğim yanır. Söylədin ki, mən ondan her şey tələb eləyəcəm. Yüreğim yanır, yanır. 24 il ərzində. 24 il, o sevgini verim. Çünkü mənim yüreğim yanır. Mən hirsimi elə çıxıram. Mən atadan sevgi istəyirəm. Heç bir şey istəmirəm. Eğer atandırsa. Könül, sana hele sevgi de lazım bu bugün gün için. Yok lazım, ben çok acam, ben sevgiye acıyım. Sevgiye de ver bana da ne? Eğer... Benim çok ihtiyacım var, ana sevgisine, ata sevgisine. Könül, benim bana, eğer atanız Mahir Bey çıksa, ben size söylüyorum. Ata vicdanın olsun, ben senden hiçbir şey istemiyorum. Vicdanın olsun, hiç ne istemiyorum. Sadece seni tanımak istiyorum. Demirəm, kabul et beni. Mal ver, müç ver, şükür Allah'ıma her şeyim var. Heç zaman bəxtimi qəribə yazdı yaradan. Mən nələr dilədim